Azərbaycanda bir qrup gənc ödənişsiz kitabxana açmaq istəyir. Kitabistan adı altında toplanan gənclər artıq ilk addımlarını atmağa başlayıblar. Gənclər Azərbaycanda kitabların baha qiymətə satılmasına etiraz əlaməti olaraq milli kitabxananı yaratmağı düşünürlər. Bildiyiniz kimi Azərbaycanda kitab mağazalarının 40% istəyirlər, yəni kitab satışını həyata keçirməkdən ötürü naşirlərdən yəni 40% istəyirlər. Bu da süni olaraq yəni kitab mağazalarının qiymətləri bahalaşmasına xidmət edir. Biz düşündük ki, bunu necə həll etmək olar? Yəni, təbii ki, bizim qarşımızda iki yol vardı. Birinci yol o idi ki, biz bu məsələni, bu problemi ictimailəşdirəcəkdik. İkinci məsələ odur ki, biz bu məsələlərin, problemlərin üzərinə köklənməyib onun həllinə yönələcəkdik. Biz birinci kitabı çıxardanda, məsələn, 6 manatdan biz onu qoymuşduq bir kitabı, yəni həcmli bir kitabı idi. Çünki biz düşünmürdük ki, Azərbaycandakı mağaza onda zaman bilmirdik, yəni təcrübə o qədər çox deyildi. Biz bilmirdik ki, yəni kitab mağazaları 40% istəyəcək, bəzən də 50% istəyirlər. Bu, yəni problem yaradır və Azərbaycan oxucusunun sayına ciddi təsir edir. Çünki tələbələrin təqaüdləri, ailələrindən aldıqları dəstək və yaxud ümumi olaraq minimum əmək haqqı buna imkan vermir ki, insanlar kitaba yönəlsinlər. Biz də düşünürük ki, Kitabistana mağaza açaq kampaniyası çərçivəsində bunu həll edir. İdeya müəlliflərindən olan Şəhriyar Məcizadə qeyd edir ki, hər gün onlara olan dəstək daha da artır. Dəstəklər var, Kitabistanın səhifəsinin izləyiciləri sağ olsunlar, dəstəkləyirlər, rəylər yazırlar, fikirlər bildirirlər, maddi dəstək verirlər, yazılar yazıb göndərirlər və biz bunların hamısını yekununda həm də Kitabistana dəstək verən insanların hamısı ilə bağlı, onların adının yer alacağı, yazılarının olacağı bir kitab nəşr etmək planlayırıq ki, bu 125 il sonra Azərbaycanda bu səfər növbəti dəfə xalqın özünə xidmət edən bir mağaza olacaqdır. İlk kitabxananı, milli kitabxananı Hacı Zeynalabdin Tağıyev yaratmışdır. Dövrümüzdə artıq Hacı Zeynalabdin Tağıyevlər səviyyəsində olan iş adamları təəssüf ki, yoxdur ya da biz onları görmürük. Ona görə də bugünün Hacı Zeynalabdin Tağıyev və o marifçiləri sadə vətəndaşlarımızdır. Və sadə vətəndaşlarımıza biz güvənirik və elə bilirəm ki, biz dünya tarixində birinci dəfə oxucunun özünün yaratdığı mağazanı açacaq.